Salam hörmətli kanalizlərimiz, Masazır qəsəbəsində əsas yola yaxın dayanacağa, məktəbə, bağçaya və müxtəlif yaşayış obyektlərinə yaxın bir ərazidə 2.5 sot torpaq sahəsində 4 otaqlı 2 mərtəbəli belə bir həyət evi satışa çıxıb. Gördüyünüz kimi həyət tam metlə bəzədidir. Qarşıda trap var. Qaz, su, işıq daimidir. Həyətin kupçası var. Gördüyünüz kimi həyət təbii hardasa bir 4 maşın rahatlıqla daxil ola bilir. Bu hissədə ağaclar, güllər əkmək üçün yer nəzərdə tutulub. Evin 4 bir tərəfini dolanmaq olur. Gördüyünüz kimi döşəməsi davam etdi. Və bu hissədə də ağac və güllər əkmək üçün yer nəzərdə tutulur. Bura isə kombi üçün yerdir. Gördüyünüz kimi. Və bura zirzəmidir. Zirzəminin hündürlüyü kifayət qədər var. Yəni burada da əlavə olaraq otaqlar düzəldib yaşayış üçün istifadə vermək mümkündür. Gördüyünüz kimi belə bir böyük zaldır. Buranı iki hissəyə də bölmək mümkündür. Pəncərələri böyükdür. Gördüyünüz kimi. Bura giriş hissədir. Burası əlavə olaraq bir dənə də otaqdır. Buranı alıcı istəyinə görə ya otaq ya da ki əlavə avadanlıqla yumaq üçün yer edə bilər. İndi isə keçək isə evin daxilində tanış edim. Evin üst fasadı kabancıq daşlardır. Girərkən belə bir dəhliz. Dəhliz stepolla təchiz olunub və tam etlə bəzədilib. Gördüyünüz kimi bu isə mətbəxtdir. Yeri laminatdır. Bu evin pəncərələrlə maniyəsiz olaraq gün işığı dəyir. Gördüyünüz kimi bura mənzilin zalıdır. Çox böyük zalı var. 3 pəncərəsi var. Gördüyünüz kimi onda polilaminatdır. O isə birinci mərtəbənin sanitar qovşağıdır. Pilləkənlər taxtadır. Bu hissədə əlavə avadanlıqla yığmaq üçün yer var. Burada həm də klap kollektorun yeri var. Burası ikinci mərtəbənin dəhlizidir. Dəhliz laminatı gördüyünüz kimi. Bura bir yataq otağıdır. Bu yataq otağından gördüyünüz kimi eyvana çıxışı var. Həyətin üstdən görünüşüdür. Xatırladım ki, birinci və ikinci mərtəbə arası monolit betondur. İkinci yataq otağı. Bu hissədə şkaf yığmaq üçün yeri var. Gördüyünüz kimi. Sonuncu, üçüncü yataq otağıdır.
İkinci mərtəbənin sanitar qovşağı. Hörmətli tanazilərcəmiz, bir daha xatırlatma edirəm ki, bu ət evi Masazır qəsəbəsində əsas yola yaxın. Yaxınlıqda Bravo Market, Aras Supermarket, məktəb, bağça və müxtəlif yaşı obyektləri fəaliyyət göstərməkdədir. Qaz, su, işıq daimidir. Həyətin kupçası var. Həyət evi ilə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olun və bizi izləməkdə davam edin.